Salam əziz izləyicilər. Deməli bugün mən sizə Muravein Trosun barəsində məlumat vermək istəyirəm. Trosun başlığı qopub. Dünən evdə burada işləyirdim öz evimdə. Deməli həmişə olduğu kimi paxandır. Muraveyi çıxardır. 2-3 rüçka işə salıb gedir yəni öz lazım olan yerə. Dünən fərqli oldu. Muraveyi çıxartdı. 4-5 rüçkaya xoddan Muravein 10-15 dəfə rüçkanı vurdu, xoddanmadı. Baxıram, aqsaqqal orada radio qoşub öz-özünə danışır, əsəbləşir. Yəni, söhbət nədir bilmədim. Çıxdım çölə, baxıram, qazın trosu yoxdur. Aqsaqqal da qazın rüçkasını tutub, güya ki, qaz verir. Xəbər yoxdur ki, trosu qopur. Ona qərə vur, ha vur, 10-15 dəfədir vurur, rüçka xoddanmır. Yəni, ona qərə də istədim ki, tros barəsində video çəkib sizlərlə də paylaşım. Yəni ki, sizə də maraqlı olar. Çox da söhbət uzatmıram, həmiş olduğu kimi. Yenə də keçirik əsas məsələyə, yəni trosun başlığını düzəltmək nə var ki? 8-li, 7 millik paykadın üstünə çəkişlə döyürsən, olur yəni trosun başlığı. Mən tamamilə fərqli edəcəm, yenə deyirəm. Yəni lehim üstünə vurub, trosu qaytarıb üzərini tıxacam. Yəqin ki, sizə də maraqlı olar, ona görə də çox da söhbət uzatmıram. Həmişə olduğu kimi keçirik yenə də əsas məsələyə. Belə, başlayırıq indi biz. Birinci növbədə həmən qırılan trosun bu hissəsini, əlbəttə ki, təmiz benzinlə yox ki, həmən trosun üstünə biz lehim vuracaq, həmən lehim, yəni tutsun deyə. Əlbəttə ki, təmiz benzin, yəni yağlı olmasın. Bunu yəni qayqa ilə etmək olur, 8-li, 6-lıq, yəni 6 milli qayqanı yəni döyüb etmək də olur. Mən sadəcə olaraq lehim vasitəsilə edəcəm bunu, yəni lehim vurub bərkidəcəm. Bunu yuyub qutarandan sonra əlbəttə ki, bunun başlığını kəsmək istəyir. Deməli, burada burmaşinkaya ehtiyacım var. Əsəbləşirik. Başlığını düz kəsib, sonra lehim vuracaq. Görsənir. Başını düz kəsmişəm. Və başını düz kəsəndən sonra lehim, yəni mən sizə düzün deyim. Lehimi adi payaniki deyək də, payaniki lehim deyirlər səbətməsən. Adi öz, yəni bu məftinlə lehim vurmuram. Bunlar çünki çox xarab məftidir. Az da həmən məftinlə məndə az qalıb. Deməli bu nədir? Belə deyək, radiatorun ustaları olur, lehim vururlar. Məhz həmən daşdır, yəqin ki, aydın oldu, bilənlər bilir. Burada olan kislata da həmən radiator işlətən ustalarda olur, həmən kislatadır. Opşim, məndə işlətdiyim lehimlə həmən kislata maşınların radiatorlarda istifadə olunur. Həmən lehimlə kislatadır, yəni adi payanlik üçün nəzərdə tutulmuş həmən daş deyil, yəni belə izah edin.
Ola bilsin bu daşdan siz mən etdiyim yani metoduna istifadə eləsəz, ola bilsin bu lehim yaxşı tutmasın. Ona görə qabaqcadan bunu deyirəm. Radiatorun lehim vuran kislotadır və daşıdır. Mən bunu yani alacağım, artıq demək olar ki qutarır. Belə bu kislotanı birinci növbədə trosun üzərinə sürtürəm. İçərinə yani özünü hopsun deyə. Sonra isə payanın içini özünü. Sonra isə yani əlbəttə ki öz daşını gördüyünüz kimi tez əridir və üstünə qoyub gözləyirəm ki yani həmən lehimi özünə çəksin. Yani adi lehim vuran daşlar yani çünki çox zəifdir. Ona görə məhz radiatorlarda istifadə olunan materiallardan istifadə edirəm. Yəqin ki kamerada da görsənir. Bilmirəm görsənir, görsənmir. Yəqin aydın oldu. Lehimi vurandan sonra trosun üstünə. Üstünə yəni indi mən məftil sarıyacağım. İndi məftil də sizə təqdim edəcəm. Nazik məftildir. Dediğim məftil məhz budur, nazik məftildir, adi meddir, yəni med deyirlər, mis deyirlərsə, belə bilməmsə meddir. Bunu üstündən öz freskasını yonuram bu qaydada. Yəni, mən bunu trosun üstünə sarıyıb, təzədən lehim vuracam ki, mən qaz buçkası ilişən yer şiş olsun. Burada yani bir partiye lehim vurmuşam. İndi bunu mən kismat olsa bu qaydada üstünden sarayacağım ki lehimin yani kalınlığı çok olsun. Yine deyirəm bunu adi kaykayla etməyi vur. Sadəcə olaraq bu metodla mən çox etmişəm. Ona göre bu metod daha yaxşı olur. Ona göre de bu metoddan istifadə edirəm. Bunu təzədən kislotanın içinə batırırıq bu qaydada. Və burada taş götürücü biraz az oldu. Ben üstüne tekrardan lehim vururuz. Yaygın gördünüz. Lehim üstüne vurdum. Radnoy budur. Diğer tarafta bir göstereyim. Radnoy budur. Düzdür, radnoy oxşamasa da en azından bir nəsə alındırabildi. Yəqin ki bu metod sizin de hoşunuza gələr. Düzdür, bunun üstünde biraz çok oynamalı istəyir. Ama eğer belə deyək, terpeni deyirlər. Səbir varsa sizde, terpeni varsa bunu siz de yani ev şəraitində edə bilərsiniz. Yoxdursa onda bir dənə 6 mm'li, 7 mm'li kaykadı döyürsüz üstüne. Assalam. Olur. Trosun başlığı. Belə, indi trosun başlığı düzeldi. İndi mən sizə trosun başlığının ruçkasını göstereceğim. Hələ tam yani burada işimiz qutarmayıb. Burada təqdim edilmiş bir şeyler var. Bu radnoy üstündən qopandı. Bu boydası üstündən qopub. Bu boydası qopubsa deməli tros ödəlib. İndi mən bu trosu yəni əlbəttə ki başlığını açıb bu qaydada. Başlığını açıb bu boydasını dərisini soyub və üstündən öz metalını yəni kəsib çıxaracağım. Bizə artıq payenik lazım deyil. Bunu söndürmək lazımdır. Payenik yəni çox qoşulu saxlayanda tez sıradan çıxır. İşinizi gördükdə dərhal söndürmək lazımdır ki payenikin ömrü azalmasın. Belə indi bunun üstündən özünün dərisini soyuruq.
Yani ben bu ettiğim metodu yani forma şınkasız da edebilirsiniz. Geçmişte yani ben bunu Lagunda'yla edeyim. Yani Lagunda'yla düzdü. Biraz olaysız gelir hem ağırdı. Yine de yani sabırlamak olar. Bunu biz böyle de birinci növbədə də kəsə bilərik. Kəsməmiş də bunu yani bu tərəfdən bir ucunu biraz qısalıb onu aça bilərik. Ağızda tutursa da yaxşı olar. Görsən mi həm də çətin biraz. Beşməmsə budur. Biraz yox, həddən artıq ehtiyat eləmək lazımdır ki əlimizə batmasın və əlbəttə ki qırılıb gözünüzə düşməsin. Bunu belə bir şey üstündə işləyəndə iynək istifadə etsəz daha yaxşıdır. Gördüyünüz kimi qovurcum atırıb. Ən yaxşı metod həmişə etdiyim metoddur. İğneyi takıram. İğneyi takandan sonra elbette ki kameraya takarım. Yavaş. Elbette ki bunu kesenden sonra uzunlamasına buna bir atölye ihtiyacı olacak. Çünkü atölyenin içine salıp sağa sola gitmeye lazımdır ki üstünden bu kaydada aralansın. Bu yani kim de bu trosu kaykasını veya özünü uzatıpsa bilər. Çok çetin mesela de bu. Bir bakırsan üstündeki kabuğunu kesmeysen trosu zedeliyorsan ikinci iş olur, əsəb olur. Ona göre de bunu biraz yox, həddən artıq ehtiyat eləmək lazımdır. İkinci iş olmasın. Başda yaxşı kəsilmir, baş hissəsi. Biz kəsmək lazım. Artık kesilip bir de üstüne onu çıkartmak lazımdı. Eğer çıksa üç
çox vaxt qırıldı üstündən. Bir iki tanesi kalıp artık bir tane kaldı. Böyle zedelemeden trosu uzatabildim. Üstünde içindeki bir adet de düz kabuğu var, onu da kesip gözlerine keçirəm. Oldu bu cür başlıq. Zavodskoy kimi deyil. Ustalar demişkən paydiyot. İndi isə ruçkanı göstərmək istəyirəm. Yaxından təqdim etmək istəyirəm. Ruçkada da yəni sınan yer olur. O sınanda yəni necə düzəltmək lazımdır, onu sizə təqdim etmək istəyirəm. Yəqin ki sizə də maraqlı olar. Deməli belə ruçkanı da gətirdim. Ruçka qaz. Deməli burada sizə nə göstərmək istəyirəm? Bir bağlıca kameranı göndərim deyə. Burada tostların çoxu məsələ öz yerinə taxdıqda istər istəməz yəni öz yivindən sürüşüb çıxır. Belə bir şey varsa yəni məndə bir metod var, onu sizə təqdim edəcəm. Trosu mən bura keçirirəm öz yerinə. Öz yerinə keçirdikdən sonra gördüyünüz yuxarı hissədən deşik açmışam. Deşik açmışam, deşik açandan sonra çırpı məftilidir, çırpı. Bilmirəm, bilirsiniz, bilmirsiniz nəyə deyimlər çırpı məftili, yəqin ki bilərsiniz. Nazi yanmış məftil deyək, karkaslar üçün. Bu qaydada ora bir dənə həmin məftilin kusokunu salıram və salam. Gəlib ilişir ora. Olur, möhkəm. Yəqin ki, aydın oldu. Bu qaydada edirsiniz, əgər bura sürüşüb öz yivindən çölə çıxırsa trosu keçirirsiniz öz yerinə, yuxarıdan istəyirsiniz. Bir tərəfdən mən eləmişəm, bəs eləyir. Bir tərəfdən deşik açırsınız bu qaydada. Bilmirəm, məftilin başı görsənir. Deşik açırsınız, məftil girəsi. Məftili salırsınız öz yerinə. Məftil açası deşiyin razmini yoxdursa, məftili belə örgətən kimi çıxmasın. Məftili qızdırırsınız, itəliyirsiniz ora. Öz yəni özünə razmir deşik açılır. Deşik açılandan sonra çıxardırsınız. Nə boyda lazımdır, qayçı ilə kəsirsiniz, vurursunuz bu qaydada. Yəni burada qalandan sonra o heç yerə çıxmır. Çünki digər yəni ruçka qazın qutusu var. Qutunun içində yəni özü kif oturduğuna görə bu qaydada. Nə məftil sağa sola çıxmır, öz yerində oturur. Yəqin ki aydın oldu. Bu qaydada eləyirsiniz. Bunu mən sadəcə göstərmək üçün ora taxdım. Çirpi məftilidir. Çıxardırsınız bu qaydada. Bunu da öz yerindən keçirirsiniz. Bu qaydada. Bunu da bura taxırsınız. Yəni burada bir şey dediyim, bu təmir etdiyim tros biraz köhnə modeldi. Düzdür, indi deyəcəksiniz köhnə modelin indi belə deyim, qabıqları prujnovoy olur. Düzdür, prujnovoy olur. Bu da köhnədən qalandı, indikilərə nisbətən yaxşıdır. Çünki belə deyə burada qırılan yer olacaq. İndi mən sizə göstərəcəm. Bu hissədə görürsünüz. Bunlar məsəl palasadır. Palas deyə. Palasa deyə belə elə bir hansı kartinkanı belə üstünə necə deyim sizə. Bu yəni bu gördüyünüz bu içərdəki olan korpus, yəni sarı üstünə dolaşan korpus. Radnoylarda belə deyim, prujun kimi olur. Kartinka sanki dolamışsan üstündə, o qaydada olur. Sonrakilər isə bu qaydada olur. Bunlar yəni digər prujuna nisbətən tez xarab olur. Ona görə də yəni prujunlu yaxşıdır, üstündə prujun olan. Onlar zavodskoy gedir. Yəni bu da köhnədən qalandı, indikilər deyil. İndikilər alan vapşi yaramır. Belə əllə eləyirsən açılır. O dərəcədə yəni zəifdir. Ona görə yəni bu da köhnədən qalma olduğuna görə mən bu trosu təmir elədim.
Yəni indikilər olsa heç təmirə ehtiyac yoxdur. Təmir etsəniz onsuz da tez xarab olur. Belə, yəqin ki aydın oldu. Yəni mənim metodum budur. Siz yəni bilmirəm bu qaydada etmişsiniz, etməmişsiniz. Bu yəni mən etdiyim metod birinci deyil. Ən çox bunu, yəni bu metodu skuterlərdə eləyirəm. Onlarda da tez xarab olur. Qopur başlığı. Yəni ən çox yəni skuterlərdə etmişəm. 2 təkərli skuterim onlar üçün. Fərqi yoxdur yəni model nədir. Ümumiyyətlə bunu yəni çoxu qayqa döyür. Qayqa da döymək olur. Bu qaydada lehim atmaq da olur. Lehim atırsa, yəni möhkəm lehimdən istifadə edeyim. Mən dediyim kimi avtomobil radiatorlarda lehim vurulur. Həmən lehimdən istifadə etsəniz, mən istifadə etdiyim kimi daha yaxşı olar. Mən o lehimdən çoxdan da istifadə edirəm. Onlar yəni tez yapışır. Digər lehimlərə baxanda yəni möhkəm yapışır. Ona görə də həmən lehimdən istifadə edirəm. Yəqin ki aydın oldu. Çox da söhbət uzatmıram. Əgər video maraqlıdırsa kanalıma abunə olmağı unutmayın və like düyməsindən də istifadə etməyi unutmayın. Nə bilim qismət olsa növbəti videoda görüşmək ümidi ilə özünüzdən müğayət olun. Hələlik.